qəribə tutulur çöyrə ürəyim. O taydan bu taya qonaq gələndə qəribə tutulur çöyrə ürəyim. O taydan bu taya qonaq gələndə gəlir əsirliyim önümdə durur azad insanlardan soraq gələndə. Boynum kündədədir dil məngənədə, məni bu çarmıqda ulusum qoyub. Özgürlük şərabın bir an dadmamış, kimli şərabından küsən tək doyum. İçiblər cəhalət axıdan sudan, beyinlər keyib yeriş bilinmir, çəpərlənib dilin danışan yolu, elə keyflənibler deyiş bilinmir. Varlıq şərabından bir an dadalar, görələr dünyada düşən nə haydi. BMT oxuyur, çalır yunusko, elə bir toydu ki, gəlməyən caydı. Sur israfili gözləyir hələ, sur israfili gözləyir hələ, məhşərdə yaradan haqqı verəcək, yaradana qalsa əgər qəzavət, sizi özgür yaratmışdım deyəcək. Sındıraq qandalı, sındıraq kündəni, qıraq qandalı, kölə yaratmayıb heç kəsi Allah. Özümüz özümüzü yaşatmalıyıq, zülmə dözmək özü günahdır vallah. Buldu sayaray, gözləmiş hey, hər gecə yarın. Ulduz sayaray, gözləmiş hey, hər gecə yar. Gec gəlmədədir yar, gene yolmuş gecə yar. Gözlə yar asılı, yox nə qaraltı, nə də bir səs. Batmış qulağı, gör nə döşür məşdədi qarı. Sağ ol. Məni məşdəllim bu şeiri zovqa gətdi. Bir dənə ana dildə mədrəsə şeiri yazmışam, mən də onu oxuyum. Tanrı da Tumuban göydən baxırdı, Təbriz bazarında ucalan səsə, bir iddə düşünən yazıq adamlar nə istirdi ana dildə mədrəsə. 3-4 il, ilk il bundan qabaq xordadın içindeydi. Tanrı da Tumuban göydən baxırdı, Təbriz bazarında ucalan səsə, bir iddə düşünən yazıq adamlar nə istirdi ana dildə mədrəsə. O yandan baxırdı mülkü su isə, hər dildə 4 nəfər olan nüfusa, dövlət klas açır qoyur mədrəsə, burda neçə milyon həsrət bu dərsə, gör nə istəyir ana dildə mədrəsə. Sağ ol Əli, Əli müəllim sağ ol. Yatmış hamı bir, Allah o yaxdır daha bir mən. Yatmış hamıya bir Allah ayaqdır daha bir mən. Məndə qaşağı yox, kimsə də yollarda yuxarı. Gəlməz tanrayan bəxtimi birdən ağararsın. Gəlməz tanrayan bəxtimi birdən ağararsın. Bağırıb yarılar sübhüm açılmaz səni tarıyar. Ay töküldü hər yandan tez zor deyənlər,
Əldə silah o axırdan yiyənlər, Muşqarda allanıb tez başayanlar, Yücürdülər yırtıcı təkərkəsə, Kim istəyir ana dildə mədrəsə? Qabağa gələni fəqət vırdılar, Allah baxa baxa onlar qırdılar, Həm vırdılar, həm də ki qışqırdılar, Vırdıqsan gəlirdilər həvəsə, Hə, kim istəyir ana dildə mədrəsə? Çıxa gəz yalvarı çıxma Dağın ulduzu istər çıxa Gəz yalvarı çıxma Aa, Çıxmasa da ya ulduzumun yoxdur çıxar ya. Bir quş ayıqa Kahtanın ildər, kahtan davanı Yeldə ilay ilay huş apar Yər, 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 Motorları hər bir yana çapdılar Motorları hər bir yana çapdılar, bədənlər çox, batomları qapdılar. 5-6-sı birin təhcə tapdılar, deyədi, buyurun ölsün, bu da qaçar ölməsə, niyə istəyir ana dildə mədrəsə? Vıranlar heç istəklərə baxmadı, vırlanın Allahından qoxmadı, Allahın da uçan sər axmadı, yaratdığın yaradıbdı əbəsə, gör nə istəyir ana dildə mədrəsə? Bax, Bakıda yüksək mədəniyyətə, Farsa məktəb açıb verən qiymətə, Sən bu almaq üçün bu alçağa, Şunizmə nakəsə niyə vermir ana dildə mədrəsə? Düşünən türk dilində dərs istəyir, Qanmayan türk vırıb geri həs deyir, Qanmır Fars ərbabı kimi pis deyir, Öz anası vıran ərbab pisləsə, Qanmayana nə məktəb nə mədrəsə? Mehram şefekte yüzümü şezdede gördüm aman aman Ay mehram şefekte yüzümü şezdede gördüm Yan hiç regamim yok yüzüm olsun sene sarı Öz anasın vırana baş əyilir İraq üzdən söyüşlər də o qanmaza deyilir Çoxlu qanan türkün həqqi eyilir Zülm artacaq tüklər fikir etməsə gərək alaq Ana dildə mədrəsə UNESCO yazdığı yasa fəryaddı UNESCO yazdığı yasa fəryaddı Kim öz dilin yazan bir bisavaddı Kim öz dilin yazan bir bisavaddı Əsli 15 hərdül için imdaddı Xəlq oyanıb gərək verə səs-səsə Ta ki Allah ana dildə mədrəsə Sağ ol Ay şəhri vardır Şəhri yarım güllü çiçəkli Şəhri vardır Şəhri yarım güllü çiçəkli Əfsus qara yel Əfsus qara yel Əsli xəzan aldı bahar Mən buna bir cavab yazmışdım yenə Gəlib sən üstümə xam xiyalıyla Elə belə getməyəcək ki
Gəlib sən üstümə xam xiyalıyla, fikir etmə əlində öləcəyəm mən. Bax, bir yatanların bir-bir oyanır, damlayan bir selə dönəcəyəm mən. Haqqımı alacam, ölən deyiləm, zülmün qarşısında çətin əyləm. Poladam, mən daşa çətin yeyiləm, yiyənin əncini böləcəyəm mən. Min il sənə otdum hökum taxtında, rəhm etdim kəsmədim dili o vaxtında. Sən alçaq güclənib yaxıb yaxdın da, bu dönə kökünü yolacıyam mən. Sağ ol əlim orda, sağ ol. Güvənmə ki məni zordan salıbsan, 5-10 yaltaq içimizdən alıbsan, satqınlar gücü ilə az ucalıbsan, satqının rəisi. Güvənmə ki məni zordan salıbsan, 5-10 yaltaq içimizdən alıbsan, satqınlar gücü ilə az ucalıbsan, satqının da işin biləcəyəm mən. Qarraqlanma daha gütsən də olub, tarix səhvələri bunlarla dolub, yeni nəsil gəlib kökünü yolub, oyaq nəsillərlə dolacıyam mən. Demə bu yurdun qananı yoxdur, alışıb oduna yananı çoxdur, hər bir yatçının qələmi oxdur, qəlbini ox təkin dələcəyəm mən. O gedən qudrətim ələ gələcək, gələcək üzümə yenə güləcək. Elim, dilim, vətənim laf yüksələcək, elin şən günündə güləcəyəm mən. Əlanı qalın. Mərəzinə tar çalana, tar verə gərdə, tar çalana. Çalala, tar ver ay gerdeş, tar çalala. Yarıya yardalaylar, kası baslalaylar, görümün ey parçalar.